Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hindistanda kişi 800 min rupi, 850 min rubl təzminat qarşılığında arvadını və qızını kral kobrasının köməyi ilə öldürdüyünü etiraf edib. Basanti Patra və onun 2 yaşlı qızının meyti oktyabrın 7-də Hindistanın Odisha ştatının Adheygaon kəndindəki evlərində tapılıb. Hər ikisinin ilan sancması aşkar edilib. Həmin vaxt ilan da otaqda olub. Həkimlər artıq zərər çəkmişlərə kömək edə bilməyiblər. Polis hadisənin vəhşi kobranın dişləməsi nəticəsində baş verdiyinə qərar verərək araşdırmaya davam etməyib. Ancaq tezliklə qadının atası Əri Qaneşi pul naminə onu və öz qızını kobranın köməyi ilə öldürməkdə ittiham edib. Çünki Hindistanda kobra hücumu qurbanlarının qohumları hər qurban üçün 400 min rupi məbləğində təzminat almaq hüququna malikdirlər.